Klinikamıza müraciət edən 3 yaşlı uşaqda burun tənəffüsünə bağlı çox ciddi şikayətləri var idi. Valideynlərin deməsinə görə gecələr ağzı açıq yatmaq, xoruldama, burun tənəffüsünün kəskin pozulması, həmçinin iştah pozulması, boğazın tez-tez gəlməsi, yəni bu el arasında angina deyirlər, yəni kəskin tonzillit halları, tez-tez təkrarlanması halları. Biz tərəfdən xronik tonzillit və adenoid hipertrofiyası 3-4-cü dərəcə arasında diaqnozu qoyuldu və bugün uğurla əməliyyatı icra etdik. Artıq 3 yaşlı balamız rahat nəfəs alacaq, iştahı da tam normasında olacaqdır.